Şəmkir şəhərinin su kanalizasiya sistemlərinin yenidən qurulması layihəsi son tamamlama mərhələsindədir. İşlər 12460 abonentin su ilə təminatının yaxşılaşdırılmasına hesablanıb. Bugünə kimi şəhər ərazisində daxili kanalizasiya xətlərinin 71,5%-i, kollektor xəttinin 83%-i, su xətlərinin isə 92%-i çəkilib. Layihə başa çatan ərazilərdə evlərə mexaniki və smart kart tipli su sayğacları quraşdırılır. Rayonda artıq 200 şəbəkə qurulub və bir neçə anbar kompleksinin tikintisi başa çatıb. Tullantı suları isə şəhərin cənub istiqamətində inşası aparılan təmizləyici qurğularda təmizlənəcək. Şəmkirin su təminatının mənbəyi Dəllərcəyirdə yerləşən su anbarı və Şəmkir dəryaçasıdır. Hal-hazırda Şəmkir şəhəri üzrə yeni su təsisat layihələri əsasında Qusa daxili su şəbəkələrinin çəkilişi işləri aparılır. Artıq son tamamlanma işləri gedir yeni şəbəkələrin, Qusa daxili şəbəkələrin qurulmasına əlaqədar olaraq. Qaryağda yaşayış məhsəsi arasında fərdi yaşayış mənzillərinə ev çıxışları verilir və sağaç qulaşdırılması işləri həyata keçirilir. Hal-hazırda Şəmkir şəhərinə yeni su təsisat layihələri əsasında gün ərzində içməli suyun verilməsi tam təmin edilir.